Rəngiz? Sənə zəng edirdim, götürmədin. Təxminə? Necəsən, Zahar? Siz tanışsınız? Ha, tanışıq. Siz aradan tanışsınız. Ümumi dostlarımız var. Ha. Mən də Firəngiz. Zahrun nişanlısı. Şadım. Yezinə. Biz elə bir gəlinliyə baxmağa gedirdik. Gedərik. Gedərik. Fəhminə. Sağ ol. Sağ ol, Zahar. Haradan tanışdınız siz? Dedi, bax, ümumi tanışlarımız var. Sabahın xeyir. Qulaq as. Əlini çək. Bağışla. Nəyə görə ki? Sənə heç bir dəxli yoxdur. Günah məndədir ki, ömür boyu sənə inanmışam. Mən... Mən sənə hər şeyi başa sala bilərəm. Nəyi başa salacaqsan? Hı? Nəyi? Üstündən düz 23 il keçib. Dediklərin də nəyi dəyişəcək ki? Başa düşdüm. Başa düşüb mənə. Mən keçim mətbəxə. Sən mən bacımın nişanlısına da bilirsin. Dedim axı, ümumi dostlarımız var. Bax, yaxşı. Dünən sənə zəng elədim, telefonu açmadım. İşim var idi, nəsə olur? Nəzə xəbər var? Yox, dedim, elə belə görüşərdik. Həftə iki müddət görüşərik, xəbər eləyərim sənə. Yaxşı, mən qaçım, gec girəm. Görüşürüz. Sən nə əcəb gəlməsən? Nə də öz restoranıma da gəlməyim. Demirəm ki, gəlmə. Yəni, əvvəllər heç gəlmirdin. İki gündür, maşallah, dalbadaldı gəlirsən. Yaxşı, aşbaz nə deyirdi? Heç. İşdən danışırdıq. Çox yaxşı əl qabiliyyəti var. Ola bilər. Yaxşı, daysan buradasan, mən gedim. Məcid, sizə oradan xəbər yoxdur.
Nə olub Zaura? Heç nə, gecə evə gəlməyib. Frəngiz də zəng elədə yalandan dedim ki, səhər tezdən çıxıb evdən. Niyə yalan deyirdin ki? Necə var, elə də deyəydin. Elə şey olar. Qızın ağına min dənə fikir gələr. Oh, özümdə nigaran qalmışam. Heç vaxt olmayıb ki, evə gec gəlsin. Sənə nə oldu? Fikir eləməyə Zaurdur da, nə olsun? Zaura görə deyil. Hə? Dünəmdən özümü pis eləyirəm. Dayan. Ürəyim ağrıyır. Dayan, validol gətirim. Al iç bunu. İç. Dermanda dur. Bunu koy dilin altına. İstirsən həkim çağırım. Keçərindi. Bu necədir, Zaur? Yaxşıdır. Nəyi göstərdim, hamısına yaxşı dedin. Neyim? Bəyənməyin. Yaxşı yadıma düşdüm. ATV-nin qabağında neynirdim? O tərəflərdə işim var idi. O qızla? O qızı təsadüfən gördüm. Tanıyıram onu. Xəbərlər aparır. Özündən elə razı görünür ki. Başqa gəlinliyə baxacaqsan? Biri də qalıb, gözdə. Salam, xanım. Salam. Xanım, bu yaxınlarda harada market var? Market biraz uzaqdadır. O tərəfdə. Aha. Aha, çox sağ olun. Siz kimsiniz? Mən sizi görməmişəm buralarda. Kimlərdənsiz? Tezə köçmüşük. Kimin qızısınız? Mədinənin. Aşağı məhəllədə qalan Mədinənin? Bəli. Çox sağ olun. Eşitmişdim, Mədinənin qızı var. Maşallah, böyük qız olmuşsan. Sağ olun, çox sağ olun. Bəs indiyə qədər ananın yanına niyə gəlməmişsən? İndi gəlmirsən? O cür anam var, qədrini bil. Çox sağ olun, xanım. Mən getməliyəm. Çox sağ olun. Ali xanım, mənə bağışlayın. Amma mən burada daha işləmək istəmirəm. Başa düşmədim. Niyə? Nəsə, bu iş mənlik deyil. Maaşından narazsın? Yox, maaşımdan naraz deyiləm. Bəs nə? Kimsə sənə pis danışır? Heç kim məndən pis danışmır. Sadəcə işləmək istəmirəm, vəssalam. Mədinə.
Mən səni işə götürəndə elanı ləğv elədim. Bilirəm, Aliyyə xanım. Mən özüm istəməzdim belə alınsın. Bəs mən indi neyim? Onda yaxşı. Mən işə adam tapana qədər sən işdə qal. Yaxşı. Amma çalışın o adamı tez tapın. Çünki artıq burada qalmaq istəmirəm. Yaxşı, sağ olun. Sabaha qədər. Bu günümüz yaxşı keçdi, hə? Zaur, deyirəm, bəlkə axşam gedib gəzəyə haradasa. Danışarıq da, deyərəm sən. Yaxşı. Sağ ol. Haradasan sən, ay qız? Deyirəm, haradasan, ay qız? Nə olub ki? Necə nə olub? Bütün gecən evə gəlməmsən. Harada veyillənirdin? Sənə nə? Maşallah, bərək Allah, sənə nə? Əşi, bəssi də. Səssiz özə xoş gəlməsini. Mənə bədbaxt eləməyin bəs deyil. İndi biabır eləmək istəyirsən, onsuz da sənin əlindən məhliyə düşə bilmirəm. Neynəmişəm ki, sənə biabır olasan? Bundan artıq neynəyəcəksən? Qadın xayırlağı da gecən evinə gəlməz. Bütün qadınlar sənin kimi olmalıdır. Deyinməkdən başqa işin yoxdur. Biraz rahat ol da. Qoy Cabir gəlsin. Hər şey deyəcəm ona. Necəsən? Sağ ol, yaxşıyam. Nə oldu, gəl, baxa bildin gəlinliyə? Ha. Tapdın nəsə? Ha, tapdıq. Hanı şəklinə baxım da. Sonra göndərərəm də WhatsApp-la. Yaxşı. Nə oldu, üzün gülsün də, da gəlinliyi bir tapımsan. Nə bilmiyim. Zahar nəsə qəribədir. Yenə bir göylərdə uçur. Ay qız, yorğundur yəqin. Dünən gecə də evə gəlməyib ola bilər ona görə. Gəlməyib? Bilmirdin? Yox. Mən axı Zivər xala ilə danışdım. Dedi, evdən səhər tezdən çıxıb. Hə də, şey, mən tez yatmışam. Gəlişini yəqin görmədim. Yaxşı. Mən gedim, sonra danışarıq. Günlar. Mumla da, mumla. Adam sonra da deyir ki, maşının açarını qoyuram. İnanırsan, iki dəqiqənin içində maşından oldu da bu insan qumara görə. Hələ biz buna deyirdik ki, oynama bu qumarı. Zaur. Sən qulaq asırsan mənə. Bağışlayıb, biraz fikirliyəm. Nə deyirdin? Sənin gözlərin daxır. Yatmam sənə gecə. Hikmət. Mən deyəsən, tələsmişəm nişanlanmağa. Dalaşmışsınız yenə. Bəs nə olub? Niyə belə danışsın? Heç bilirəm. Bilirsən, Hikmət. Mən heç bilmirəm. Firəngizlə xoşbəxt olacam ya yox.
Mən heç bilmirəm, mən düz edirəm ya səhv. İndi tərbiyəli ailənin qızını almışam. Nə olsun? Nə dəyişir ki? Bilmirəm. Beynim qarışıb. Zaruri danışdın ki, elə bir qabağına başqa biri çıxıb ona vurulmuşsan. Bir gecənin içində nə dəyişdi? Nə Firəngiz? Niyə mənə yalan danışmışsan? Nə barədə? Dünən axşam evə gəlməmişsən, hə? Niyə mənə yalan dedin, hə? Harada olmuşsan? İşim var, sonra danışarıq. Yox, indi deyəcəksən. Haradaydım? Dedim, işim var, sonra danışarıq. Zaur! Nə olub, ay qız? Heç nə. Necə yanı heç nə? Səsin bütün evi bürüyüb. Zaurla danışırdım. Axşam evə gəlməyib. Gəlməyib, gəlməyib də. Yalan deyir mənə. Allah bilir, harada olub. Nə olub? Heç nə. Dəqiq heç nə olmuyor. Firəngiz, mən aşbaz lazımdır. Məhlədən, tanışdan, bildiyim var. Ana, yox! Qulaz, aşbazı neymişsən? Tapmamışsan aşbaz? İşləmək istəmir. Niyə? Bilmirəm. Maaşını da yaxşı demişdim. Adam belədir də, geri yaxşılıq eləməyəsin. Gələndən gözüm su içməmişdi ondan. İbrahim əlim, sizi gözləyirlər. Salam, xoş gəlmişsiniz. Salam. Nəsə lazım idi? Elanla bağlı gəlmişəm. Buyurun, işləmək istəyirəm. Haradasa işləmişsiniz indiyə kimi? Yox, universiteti bu il bitirmişəm. Aha. Mən sizin sevinizi müdirətə təqdim eləyərəm. İnşallah lazım olsa əlaqə saxlayarıq. Əlaqə saxlayacaqsınız. Bəli. Niyə gülürsünüz? Heç, bugün ən çox eşitdiyim sözdür. Xanım, bilirsiniz, bura çox bir ciddi yerdir. İnşallah, lazım olsa sizinlə əlaqə saxlayacaq. Təşəkkürlər. Çox sağ olun. Sağ olun. Thank you.
Zarif, sən haradasan? Yaxşı, orada ol, gəl əmini, getmə. Gözlə mənə. Ayıqı nəyə necəyi mənə? Narahat olma. Yaxşı. Yaxşı yığaram sənə. Necəsən Zahir? Zahir, indi uşaq deyilik də. İkimiz də yekə-yekə kişilərik. Sənə bir sual verəcəm. Mənə kişi kimi düzündür. Eşdirəm. Sənin təhminin aranda nəsə var? Ha? Başa düşmədim, nə demək istəyirsən ki? Başa düşmədiyinsən, mən sənə bir də sual verirəm. Sənin təhminin aranda nəsə var yoxsa yox? Yəni, səmimi münasibətlər, aşk, roman, cavab, belə şeylər yoxdur ki? Nə demək istəyirsən? Sən mənim əvvəl sualıma cavab ver, Zahur. Ondan mən sənə deyəcəm, mən nə demək istəyirəm. Sən mənim bir dənə bu sualıma cavab ver. Sənin təhminin aranda nəsə var yoxsa yox? Niyə qışqırma? Zahur, sən mənim bacımın nişanlısısan. Özü vağınla apar. Ağılıvı başva yıx. Çatdı sənə. Hı? Sən bura Firəngizə görə gəl. Hər kimə görə gəlmişəm. Mən sənə deyim, ağılıvı başva yıx. Başa düşdün? Spartak. Hə, nə Spartak? Nə? Zahur, mənim əsəblərimlə oynama. Mənim işim budur. Başa düşdün? Özü yırışdır, Zahur. Özü yırışdır. Sənə mən dedim sözünü. Sənə mən dedim sözünü. Allah, bir sənə var. Var da, geç işinlə mən. Qoy, mən sənə gəlmə. Bilə gidiyorum. Eğer bilmək istəyirsən, qoy deyim bil. Təhminə mənlə yatıb. Başa düşdün, bir də təkrar edirəm. Təhminə mənlə yatıb. Çatdı sənə, indi yet rahat ol. Götür sən bələrə. Mən sakin bir işlərlə məşğul ol. İşlərimi həll elədim. Gerək toy hazırlığını eləyə. Cez almaq lazımdır. Alarıq. Bu nə konfet deyə alırsınız? Biz normal konfet alın da evə də. Bilə-bilə belə eləyirsən? Nəyi? Məndən belə danışırsan. Mən deyirəm, bütün işləri yoluna qoyaq. Uşaqlar fikir eləməsin. Sən elədiyin hərəkətə bax. İndi yadına düşür uşaqlar. Bugünə qədər niyə uşaqlara fikirləşməkdən? Uşaqları bəhanə eləmək lazım deyil. Mən bugünə qədər sənlə necə yaşamışam, özüm də təəccübləndirəm. Adamı infarkt eləyərsən. Qorxma. Pis adamla işin olmaz. Sənə elədiklərim haramın olsun. Xoş gəlmisən. Haradaydın bütün gecəni? İşim var. Nə işin var deyir sənin? Başım çıxmır mənim. Hə? Telefonuma da zəng atmır. Səhsizdəydi. Nədir? Telefon qalıb restoranda. Hansı restoranda? Huşsuzsan, e? Firəngiz gilin. Evi o sabah götürürüm. Neçə dəfə zəng eləmişdi Firəngiz? Sərdən neçə dəfə zəng eləyib qız? Nə deyim? Zahur, salam.
Qulaz. Zəng eləsə deyinə ki, səhər tezdən çıxmışam evdən. Daha demir ki, gecə evdə qalmayıb. Başa düşmədim. Rəngiz bilir axı ki, mən evdə olmamışam. Haradan bilir? Mən nə bilim, kim deyib? Bilmirəm. Mən demişəm. Amma mən elə bilirdim ki, bilir. Bak, qız, başın xarabdır səni. Mən nə bilim ki, söz söhbət olacaq. Elə bilirdim ki, filan xəbəri var. Az gedib mənim evimin sirrini verirsən qıza. Az ovcunun içini inib. Yaxşı da, ana da. Bilməyib də. Nə bilməyib? Uşaq başı alladır mənim üçün. Nə olub burada? Niyə qışqırırsan? Sənin qardaşın qızı ağzına yedura bilmir. Nə deyib qardaşım qızı? Heç nə Firəngizə xəbər verib ki, Zaur evdə gecələməyib. Yaxşı da, ana da. İndi bilməyib də deyib. Mən sabah Firəngizlə danışaram özüm. Əmi, vallahi qəsd eləməmişəm. Dilim quruyaydı. Yaxşı, yaxşı. Bəsdir. Dur, keç otağı. İfrit. Dün haradaydın? İşim var idi. İş nə elə qur ki? Vəziyyət bu həddə çatmasın. Eşitdin? Gedərsən. İşi gətirim içəsən. Çay yedir. Axşamın xeyir, Sevda. Axşamın xeyir. Nə lazım idi? Təhminə lazım idi. Evdədir? Evdədir. Yaxşı ki, gəlib çıxıb. Məndinə necəsən? Burada nə durmuşsan? Geç içəridə. Elə burada ikilikdə danışsaq daha yaxşı olur. Aydındır. Nəsə olub, bir tərsən. Hə, bir tərim. Təminə, sənə bir söz soruşacağım. Amma mənə düzündür. Sənlə Spartakın arasında nəsə olub? Nə? Sən nə danışsan, o da haradan çıxdı? Çıxdı da, qızım, çıxdı. Haradansa çıxdı. Bayaqlar Spartak restoranda dedi. Kim nəsə dava eləyirdilər. Dedi ki, güya sənlə onun arasında... Mən də donub qalmışdım bir tərəfdə, bilmirdim nə deyim. Qırğın düşdü, dalaşdılar. Qız Spartak niyə elə bir şey desin? Mən nə bilim. Mən nə bilim, niyə belə şey desin? Elma gördə gəlmişəm, səndən öyrənim. Bilmirsən kimlə dalaşırdı? Deyəsən, Spartakın bacısının nişanlısıyla. Zaur. Ay, sağ ol, Zaur idi adı. Nə olub təhminə, sən onu tanıyırsan? Yaxşı. Mən də Spartakın ağzının payını verərəm. Qızım, dayan görməyə. Pay verəcək. Nə pay verəcəksən? Axşam-axşam. Biraz səbr elə. Sabah ikimiz bir yerdə gedərik restorana. Çağıtdırarsın o Spartakı. Elə orada da aydınlaşdırarsın. Yaxşı? Nəysə, mən də gedirəm evə. Yaxşı, Spartak. Mən səninlə danışaram. Yatmamısın? Yax. Yat. Bayaq,
səs-küyə Murada görə çıxmadım. Dedim, birdən qalxar. Aləm qatmışam bir-birinə. Bayaq zəng eləmişdim. Telefon açmadım. Hə, telefonum qalıb restoranda. Sabah yeyib götürəcəm. Şey, o qızın axı nə oldu? Həkim apardın? Hə, apardım, apardım. Və? Sonra? Normal idi ki. Bilmirəm, sən bilərsin. Sadiq, mən nişanlıyam. O qızdan mənə nə? Zahur, səndən bir şey soruşamam, amma qardaş kimi düzündür. Sən Firəngizi sevirsən, ha? Bu nə sualdır ki, verirsən? Sevirsən ya yox? Sevirəm ki, nişanlanmışam da. Deməli, sən onu sevmirsən. Sən Firəngizi sevmirsən. Nəysə, söhbəti dəyiş. Sənə görə deyirəm, mən. Başa düşürsən, sevmədiyin adamla evlənsən, bədbəxt olacaqsan. Nəysə də, Sadiq, nəysə. Məndən deməkdir. Baxarsan, bədbəxt olacaqsan. Neyinim bəs mən? Neyinim? Sən elədiyi beləyim. Sən də sevirdin. Nə oldu? Əsas odur ki, mən sevdim. Başa düşürsən. Səhvdi, düzdü sevdim. Özü yıxılan ağlamaz. Sən bilirdin ki, atam sizi qəbul eləməyəcək. Amma yenə də gəldim. Hə, gəldim, hə, gəldim. De burada. Peşman deyilsən. Mən sənə demişdim, Zahar. Bir də bu həyata gəlsəm, eyni şeyi yaşayaram. Səhv də olsa, düz də olsa. Bədbəxt eləmə özü. Ağlayırsan? Gözün yaşı qurudu. Yürəyim sıxılır. Gör özünə günə salmışsan. Mən sənə nə dedim? Səbir o, gör Zahar nə deyir. Cavab vermir axı. Dur. Dur mənimlə gedi. Sən evdə qalsan, çox ağlayacaqsan. Dur. Gedək restorana, oradan da gedərik alış-verişə. Dur mənim ağıllı qızım, gözəl qızım, dur mənim balam. Evdə sıxılarsan, dur. Gözüm, həyatım. Mənim balam ağlamasın, mənim canım Firəngizimdir, canımdır. Mədinə, mən... Salam. Salam. Mənə Spartak lazım idi. Spartak? Əyləşin, gözləyin, harada olsa gələr indi. Yaxşı. Bir dəqiqə mənəz söz deyim. Sən də çox əsəbləşmə. Dediyimə peşman eləmə mənə. Yaxşı da narahat olma. Yaxşı.
Mən gedim mətbəxə. Başlayım işləməyə. Mən də mətbəxə getməliyim. Mənim balam burada nə edir? Oyun oynuyorsan? Mən də oynayayım sənə. Olar? Yox. Oyna qoxdur. Oy, kimdir benim? Topa sen mama hakkında bir şey değil. Yok. Ananı çoktan görmüşsün. Ata sana demeyi değişmiyor. Ata. Demeli sen uşağı hiç de dememişsin. Ona lazımdısa bilir. O anası hakkında da her şeyi bilmelidir. Niye demişsin? Öz əməlindən utanırsan. Nigar öz isteğiyle gidip. Elbette gelecekti. Ben vaktinde dedim ki o senin tayin değil. Ama sen benim sözüme kulak asmadın. Neye baksın hatun? Dünən axşam burada telefonum qalmışdı mənim. Gör absentlərdən kimsə götürübsə gətirsin də. Yaxşı? Sənin nə işin var burada? Narahat olma. Sənə görə gəlməmişəm. Əlbəttə. Burax, sənin də yerindir. Neysə, neysə. Yalancısan. Yalancı. Düzünü deyərdin, deyəmi? Niyə demədin ki, nişanlısın? Zaur.